12 oktyabr tarixində Ermənistan baş nazirinin Güya sülh kəsişməsi adlı dünyanın kəsişməsi adlı layihəsi ilə bağlı növbəti bir təqdimatı və bu təqdimatı zamanı etdiyi çıxışlardan danışaq. Ermənistan baş naziri sadəcə belə bir görüntü formalaşdırmağa çalışır ki, bu razılaşma Ermənistan ilə Azərbaycan arasında deyil, bütövlükdə region dövlətlərinin də maraqlarına xidmət etməklə əməkdaşlığa xidmət etmiş olacaqdı. Region dövlətləri bütünlüklə bu prosesdən xeyir götürmüş olacaqdı. Amma bunun üzərindən Zəngəzur dəhlizi ilə bağlı, daha real, praktik bir dəhlizlə bağlı məsələləri arxa plana keçirməyə çalışır. Və bunun üzərindən Türkiyə ilə Ermənistan arasındakı münasibətləri Azərbaycan və Ermənistan arasındakı münasibətlərin əsri olmadığını, bundan asılı olmadığını bəyan etməyə çalışır. Prosesi bir qədər sadələşdirək. Ermənistanın təqdim etdiyi təklif nədir? Utopik, reallığa uyğun olmayan və baş tutması üçün çox böyük vəsaitlərin tələb olunduğu, iqtisadi rentabelli olmayan və demək olar ki, siyasi dividend də gətirməyəcək söz yığınından ibarət bir layihə. Azərbaycanın təklif etdiyi nədir? Azərbaycanın təklif etdiyi kompleks Ermənistanla bütövlükdə əhatəli bir sülh müqaviləsinin imzalanması, elə bir sülh müqaviləsi ki, artıq növbəti dəfə Ermənistanı alət edərək bölgəyə və Azərbaycana qarşı istifadə olunmasının qarşısını ala bilək, biz onu müxovlaya bilək. Ermənistan bundan cəhd edir. Müxtəlif yollarla, əsas ehtimallarına, əsas yollarına, variantlarından biri də Zəngəzur dəhlizi ilə bağlı, nəqliyyat kommunikasiya xətləri ilə bağlı güya alternativ, amma əslində isə alternativ deyil, bayaq dediyim kimi, alternativ deyil, sadəcə bir yolun qabağına, bir irəliləyişin qabağına bir daş dığırlamadır. Və bunun üzərindən Türkiyə ilə münasibətlərin qurulmasını təklif edir. Və hesab edirəm ki, parlament sədrləri arasında, Türkiyə və Azərbaycan parlament sədrləri arasında keçirilən görüşdə, Cenevrədə keçirilən görüşdə də müzakirə məhz bunun üzərində qurulur ki, Ermənistanla Türkiyə arasındakı münasibətlər, Ermənistanla Azərbaycan arasındakı münasibətlər çözülmədən baş verməyəcəkdir. Və Ermənistan tərəfi bunu anlamalıdır ki, şoularla da bu münasibətləri normallaşdıra bilməyəcəkdir. Digər tərəfdən bir məsələni də qeyd etmək lazımdır. Ermənistanla Türkiyə arasında münasibətlərin normallaşmasını şərt olaraq Azərbaycan deməli şərt olmadan, Azərbaycan amili olmadan şərt olaraq Türkiyə qarşısında bugün Qərbin bəzi dairələri əsas faktorlardan biri kimi, təzyiq faktorlarından biri kimi qoymağa çalışır. Və bugün Türkiyə iqtisadiyyatına qarşı həyata keçirilən hücumların kökündə Türkiyənin hələ də Azərbaycan faktorunu nəzərə almadan Ermənistanla münasibətlərin qurulması mümkün deyil formulundan çıxış etdiyi üçündür. Və bunu şərt olaraq qoymağa çalışırlar ki, Ermənistanla Türkiyə arasında münasibətlər normallaşarsa, Türkiyə qarşı da münasibət dəyişəcək. Eyni zamanda bu həm də imkan verəcək ki, Ermənistan Rusiyanın nəzarəti altında deyil, birbaşa Qərbin və dolayısıyla Qərb vasitəsilə, daha doğrusu Türkiyə vasitəsilə Qərbin və Türkiyənin təsiri altında Azərbaycanla münasibətləri normallaşdırılsın. Bu növbəti bir hiləgərlik və tələdir. 2009-cu il Sürih protokolları hamımızı xatırlayırıq. O dövrdə də belə bir yanaşma ortaya qoyurdu Qərb ağıllı siyasətçiləri ki, təbii ki, dırnaq arasında deyirəm, siyasətçiləri ki, Türkiyə ilə Ermənistan arasında münasibətlər normallaşarsa, Ermənistan Rusiyanın nəzarətindən çıxmağa çalışacaq və tədricən nəticə etibarilə Qərbin təzyiqi ilə Türkiyə vasitəsilə Ermənistan Azərbaycanla sülh danışıqlarına getmək məcburiyyətinə qalacaq. Biz bunun real olmadığını, əsaslı olmadığını gördüyümüz kimi, indiki yanaşmanın da növbəti bir hilə olduğunu, növbəti bir tələ olduğunu çox aydın şəkildə görürük. Ona görə də hesab etmirəm ki, sizin də qeyd etdiyiniz kimi, Türkiyə ilə Azərbaycan arasında hər hansı bir uzlaşılmayan məsələ yoxdur. Eyni zamanda Ermənistan məsələsində də Türkiyənin mövqeyi qəti və bir mənalıdır ki, bunu Türkiyə Prezidenti də, Türkiyə Xarici İşlər Naziri də dəfələrlə bəyan ediblər ki, Ermənistan ilə Azərbaycan arasında sülh münasibətlərinin tənzimlənməsi istiqamətində real addımlar atılmayınca, Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşması, sərhədlərin açılmasına söhbət gedə bilməz.